Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Abşeron rayonunda sahibkarlar üçün, iş adamları üçün 3 hektarın içində hazır fermamız satışa çıxıb. Hörmətli izləyicilər, sona qədər izləyim, bütün detalları ilə sizi bu ferma haqqında sizə məlumatlarını çatdırım. Demək, ferma kubçalıdır, 3 hektarın içindədir. Gördüyünüz kimi bura həyat yanı sahəsidir. Sırf bu obyekti sahibkarların, iş adamların nəzərinə çatdırıram. İş adamları için təqdimatı seçirəm. Sona kadar izleyin ki, bütün detalları xırdalığına kadar sizə çatdırıram. Bax, bura giriş hissəsidir. Gördüyünüz kimi buradan giriş hissəsidir. Hazır tərəzi yeri var burada. Həyati bağı bağçalıdır. Obyektlər, demək, obyekt 3 hektarın içində 9 dənə böyük sexlər, 2 dənə də rahat ambarı, texnikaları, yəni hamısı obyektin içində satılır. Nəzərdə çatdırıram ki, bax, bu obyektin həyət yanı sahəsidir, bura ofis hissəsidir, birbaşa müdiriyyətin oturacaq bir ofisidir. Həyətiyyənin sahəni ətraflı çəkirəm. Üzr istəyirəm. Burada 10 dənə cəmi seyxdir. Demək, seyxlər avadanlıqla hazır quraşdırılıb. İndi tədqiqatda sizə bir-bir hamızın göstərəcəyik. Demək, ərazinin birinci ətraflı çəkim yan tərəfdən. Baxaqın birinci ətrafına. Abşeron rayonunda şəhərə yaxın ərazidə heç kimə, heç bir evlərə maneət törətməyən ərazidə yerləşir. Bax, burada yenə tərəzi hissəsidir. Gördüyünüz kimi sexlər də hamısı qaydasıyla, sırayla düzülüb. Keçən bir-bir sexlərlə tanış olun, hörmətli izləyicilər. Ərazi böyük. Bax, birinci burada bir cücə böyütmə sexidir, ətraflı. Daxil oluruq bura, bax, bura cücə böyütmə sexidir, avadanlıqları təzədir. Sexin bütün şəraiti qurulub, kondisionerləri, bax, buradan hazır yayda sənlətmək üçün kondisionerlərdir. Böyük bir sexdir. Bax, bu sex 35 min cüzə saxlanmaq üçün hazır sexdir. 35 min cüzə böyütmə sexidir. Keçən də obri sexlərlə tanış olağın. Gördüyünüz kimi avadanlıqlar hamısı qaydasında. Bu avadanlıq təzə yığılıb. Yəni təzədir demək olar. Çox istifadə olunmayıb. Hörmətli izləyicilər, bura ambardır, böyük bir ambardır, yumurtaların bura yığılmağı için nəzərdə tutulmuş bir ambardır. Buranı da ətraflı çəkirəm, böyük bir ambardır, baxın, çox böyük bir ambardır. Gördünüz kimi burada yumurtaların yığılmağı üçün bir ambardır. Bura qaraj hissəsidir. Maşınların, texnikaların saxlanmağı üçün hazır qarajlardır. Gördüyünüz kimi. Bu sexdə demək toyuq saxlanma sexidir. Bax, burada da hazır bir sexlərdir. Bu da abadanlıqlar demək olar. Təzə abadanlıqlardan da çox istifadə olunmayıb. Gördüyünüz kimi genişi, kondisionerləri yenə burada, bütün nə şərait var, hamısı burada qurulub, hörmətli izləyicilər. Sahibkarların nəzərinə çatdırıram, hazır obyekti. Gördüyünüz kimi, baxın, bütün nə şərait var, hamısı qurulub burada. Hətta obyekt sahibi bu yaxınlarda yeni cüzələrdir, toyuqlardır, gətirdirmək istəyir. Bax, burada da texnikalardır. Hamısı bunu obyektin içində satılır. Hazır obyektin texnikaları da var.
Burada yenə də bir sexdir. Gördüyünüz kimi konteynerləri hazır qurulub. Yəni burada toy otuzələrinin havalandırılması üçün şərait yaradılıb. Burada yenə də əlavə bir hazır sexdir. Bu da düzə saxlanmaq idi. Yox, bu toyuq saxlanma sexidir. Üzr istəyirəm. Toyuq saxlanma sexidir. Burada hazır yumurtalar buradan yığmaq üçün də şərait yaradılıb. Əlillə hazır yumurtaları iştirabı buradan yığır. Amma avtomatikdə sexlər var. İndi onları da sizə təqdimatda sizə göstərəcəm. Gördüyünüz kimi baxın, bütün abadanlıqlar hazır. Böyük bir sexlərdir. Bu sexdə haradasa nə qədər tutur, müəllim? 30 min də bax bu sex tutur. 30 min cücə. Cəmi 500 minlik ofşi, firma 500 minlik toyuq cücə firma saxlamağa gücündədir. Keçən indi bu bir sexlərlə tanış olağın. Burada yenə də əlavə burada bir yenə də bir sex var. 10 dənə cəmi sexdir, hörmətli izləyicilər. Biri toyuqların saxlamaq üçün, biri cüzələrin saxlamaq üçün bütün sexlər hamısı qurulaşdırılır. Bax, gördünüz kimi işıqlar yanır. Burada toyuq saxlanmaq üçün. Burada təxminən haradasa 30-35 minlik toyuqların saxlanmaq üçün bir sexdir. Yenə qeyd edirəm, ofşi 500 minlik, cəmi 500 minlik cücə saxlanmaq üçün nəzərdə tutulmuş bütün sexlərdir. Sexlərin hazır stabilizatorlarıdır, işıqları gücləndirmək üçün burada bütün şərait yaradılıb. Gördüyünüz kimi lazım olan avadanlıqlar bura qoyulub. Bax, keçən indi o bir sexlərlə tanış olağın. Ərazi çox böyükdür deyə hörmətli izləyicilər, sahibkarlar. Bax, həyətində burada bir transformatoru da var. Gördüyünüz kimi xüsusi özün transformatoru var. Şəhərdən 5-6 dəqiqəli yolu olan bir fermadır. Cüzə fermasıdır. Bax, burada özü bu sex elə bir sexdir ki, avtomatik yumurtaları özü yığır. Özü bu abadanlıqlar, təzə abadanlıqlar, hörmətli izləyicilər. Keçirik burada. Bax, bu abadanlıqlar da demək olar təzədir. 105 minlik, 5 mərtəbəli bir bax, belə abadanlıqlardır. Hazır avtomatik cüzə yumurtayoğlu yumurtaların hazır özü avtomatik bax, bu vəziyyətdə buradan birbaşa özü avtomatik gətirir yumurtaları belə hazır bu vəziyyətə. Bax, bu hissəyə qədər gətirir bu tərəfə kimi. Gördüyünüz kimi, bax, burada böyük də yerdir. Abadanlıqlar 12 təzə. 5 mərtəbəli, 12 riyad 5 mərtəbəli hazır abadanlıqlardır. Hazır avtomatik toyuq yumurtayır, birbaşa abadanlıqlar yumurtaları birbaşa bu otağa gətirir. Gördünüz kimi. Keçən indi o bir sexlərlə tanış olağın. Gördünüz kimi, bütün demək olar sexlərin burada bütün konteynerlərdə də hamısı şərait qurulub, yaradılıb. Nə lazımsa yüksək səviyyədə bütün işlər görülüb, hörmətli izləyicilər. Keçən indi obra sexlərlə tanış olaq. Ərazisi böyük, yəni hal-hazırda düzdür. Toyuq cüzə yoxdur. Sahibkar, obyekt sahibi özü bu yaxınlarda gətirmək istəyir. Onlar özü o qiymət söhbətlərində ətraflı onları müzakirə edə bilmək olar. Keçən indi bu sexlərlə tanış olaq. Əlavə yenə bir sexə daxil oluruq. İşıqlar yansın. Gözləyək görək bir ətraflı buranı da çəkək. Bu sexdə hardasa 70 minlik sexdir. Hörmətli izləyicilər. 75 minlik. 75-80 minlik bir sexdir. Düzələrin saxlanma bir sexidir. Bu da avtomatik yumurtaları hazır. Bax, gördüyünüz kimi hazır yumurtaları özü gətirir birbaşa. Yumurtalar karıbqalara yığılır. Bak, gördüğünüz kimi bu
bütün texnologiyalar, bütün nə avadanlıqlar var, hamısı yüksək səviyyədə burada işlər görülür, hörmətli izləyicilər. Gördüyünüz kimi bax burada nə lazımsa bütün neçə cərgəçisə hamısında burada 80-85 minə kimi belə burada düzələr yumurtalarını harda həm toyuqlar saxlar, həm də yumurtalarını yığmaq üçün şərait yaradıb yüksək səviyyədə. Bax burada indi keçəyin o bir səxlərlə tanışıq. Gördüyünüz kimi səxlər çox böyük bir ərazisi olan bir fermadır. Qiyməti də özdə dəyərindən ucuz verilir. Hörmətli izləyicilər, bunu da nəzərdə çatdırım. Bəyək qeyd elədiyim kimi başqa bir səxdə necə ki yumurtalar gəlib burada hazır, pakovqalanır burada. Bütün bax gördüyünüz kimi avadanlıqlar burada hamısı hazır qurulub. Buradan da birbaşa demək ambara keçir. Bax buradan hazır yüklənir maşınlara birbaşa hazır. Bax burada da bütün şəraitlər yarılır. Yumurtaların buradan hazır çıxmaq üçün burada bir darbaza, böyük bir qapı birbaşa hazır. Bütün şərait yenə də qurulub. Hörmətli izləyicilər, sahibkarlar, iş adamları, bu firma sırf cüzə böyütmək, cüzə saxlanmaq üçün olan bir firmadır. Yəni burada kəsim yoxdur. Bunu da nəzərdə çatdırım. Hal-hazırda yəni saxlanmaq üçün burada bu şəraitlər qurulub, bütün nə lazımsa yüksək səviyyədə işlər görülüb burada. Hörmətli izləyici, bir sexdə burdadır. Təxmini hardasa burada 30 minlik bir 30 minlik burada toyuq saxlanma bir sexidir. Gördünüz kimi burada da bütün şəraitlər qurulub. 6 batarya 4 mərtəbə. 6 batarya 4 mərtəbədir. Yəni bunu da nəzərdə çatdırın. Burada da yenə kondisionerlər qurulub, hazır bir şərait yaradılmış bir sexdə. Yəni hörmətli iş adamları, sahibkarlar buradan yəni obyektin sahibi ilə də bütün zərərləri danışmaq olar. Nə lazımsa bütün şərait burada quraşdırılıb. Demək buradan da daxil oluruq yenə bir başqa bir sexə. Cəmi 10 dənə sexdir, hörmətli izləyicilər. 10 dənə sexdir. Bax, görürsünüz, burada da bütün yumurtaların yığılmaq üçün bir yerdir. Bax, buradan da daxil oluruq. Sexə bura qaranlıqdır. Hörmətli izləyicilər, burada üzr istəyirəm, burada işıq yanmır. Amma bu hissəsi də burada haradasa 30-35 minlik bir quş sexidir. Yəni, cüzələri saxlamaq üçün saxlanan bir sexdir. Demək gəlirik, burada da bir sex var, cüzə böyütmə sexi. Yəni cüzələr burada hazır qoyulur. Bu sexlər isə cüzə böyütmə sexlərdir, hörmətli izləyicilər. Bax, buranı da deyirəm, buranı da yenə kondisioneri, bütün şərait qurulub, gördüyünüz kimi. Bax, bu üzrə cüzə saxlamadı. Balaca cüzələr burada böyüdürlər birbaşa burada. Bir də obrun sexlər isə yumurtaların yığılmağı üçün şərait yaradılıb. Bunlar da burada isə cüzələrin böyüdülməsi üçün şərait yaradılıb. Bu sex haqqında ətraflı məlumatı verdim. Bax, bu, buranın da avadanlıqlar demək olar təzədir, çox işləməyib, elə bir çox istifadə olunmayıb. Hörmətli izləyicilər, iş adamları, sahibkarlar. Burada da yenə bir əlavə. Buranın da bir cüzə saxlama bir sexidir. Yenə də burada da təxminən haradasa 30-35 minlik bəlkə də çox saxlama bir sexidir. Gördüyünüz kimi hamısı səliqəli avadanlıqlar, təzə avadanlıqlardır. İstifadə çox olunmayıb. Gördüyünüz kimi burada da bütün şərait qurulub. Burada yenə cüzə saxlama sexidir. Keçən indi ətraflı obri dərmanla dedi tanış olağım burada. Burada özü artıq yem ambarı deyək bu hissiyə. Burada da yemlərin hazır burada doldurulur. Bax burada bütün yenə də şərait qurulub. Gördüyünüz kimi yemlər içəri belə hazır burada 2 dənə texnikadır. Yemləri buradan hazır vəziyyətdə götürüb birbaşa səxlərə daşıyırlar. Hazır batenikalardır, hörmətli izləyicilər. Gördüyünüz kimi bütün burada şəraitlər də qurulub.
Bura yemlərin yığılan bir anbar hissəsidir. Burada yemlər üyüdülür hazır vəziyyətdə. Gördüyünüz kimi bütün burada texnologiyalar hamısı qurulub. Oradan da maşınları hazır. Buralardan sonra birbaşa da maşın texnikalar sexlərə bir-bir yemləri daşıyır. Yəni bunu da sizin nəzərinizə çatdırım. Yəni nə varsa burada bütün şəraitlər qurulub. Hörmətli iş adamları, sahibkarlar, bunların hamısını nəzərinizə çatdırıram. Keçən indi yenə də ətraflı bir qırağdan yenə də çəkirəm. Nə var bütün detalları, bütün sexləri demək olar sizə çəkdim. Cəmi yenə də qeyd edirəm. 500 minlik toyuq cüzə saxlamaq üçün bir hazır fermadır. Bütün şəraitlər qurulub, hazırlanıb. Götürüb işlətmək lazımdır, hörmətli izləyicilər. Yəni satışa çıxdığı üçün demək olar sahibkar burada hələ ki heç nəyə bir əl vurmayıb, amma cüzə gətirmək fikrindədir. Yəni əgər cüzələr gəlsə, o qiymətləri özü orada sahibkarın özünlə danışmaq lazımdır. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Hörmətli iş adamları, qiymətini də birbaşa başdakı nömrə ilə əlaqə saxlayın. Sahibkarların nəzərinə çatdırıram. Başdakı nömrə ilə əlaqə saxlayın. Birbaşa qiyməti demək, telefonda başdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz qiymətini də. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah vermək, Allah bütün iş adamlarına, sahibkarlara, işlərinə xeyir, uğur, bərəkət gətirsin. Allah xeyirsinlər eləsin. Bütün nə qədər iş adamları var, hamısı işlərinə uğurlu olsun.